İlham Əliyev daha 7 kənd işğaldan azad edildi. Prezident İlham Əliyev işğaldan azad olunmuş yeni ərazilərin adlarını açıqlayıb. Bununla bağlı dövlət başçısı Twitter'da paylaşım eləyib. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Mirək Çavdar, Zəngilan rayonunun Məşədi İsmayıllı, Şəfibəyli, Qubadlı rayonunun Başarad, Qarakişilər, Qaracallı kəndlərini işğaldan azad eləyib. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır.